baş sponsor Buta Stüdyo Gözəllik Salonunun təqdim etdiyi kölgə serialı davam edir. Buta Studio Gözəllik Salonu heç bir məkanda rastlaşa bilməyəcəyiniz dizayn quruluşu, komfort və bütün standartlara cavab verən, daha da təkmilləşdirilmiş, yüksək səviyyəli xidməti ölkəmizə gətirdi. Stilistikada dünya üzrə yeniliklərdən xəbərdar olan stilistlərimizin ərsəyə gətirdiyi gəlinlik, ziyafət, eləcə də gündəlik üçün nəzərdə tutulmuş saç düzümləri və vizajlar, saç kəsimləri, təbii görünüşlü incəliyi ilə işlənən saç qaynaqları, saçlarınızın parlaqlığını bərpa edəcək professional saç baxımları, eləcə də keratinlə düzləşdirmə, dırnaq qaynağı, o cümlədən kipri qaynağı, bütün müasir və ənənəvi kosmetoloji prosedurların tətbiq olunduğu peşəkar kosmetoloji xidmət. Bir sözlə sizi əsl gözəllik xidmətini duya biləcəyiniz bir məkana dəvət edirik. Buta Studio Gözəllik Salonu. Ünvan Yeni Günəşli, Kü Masivi, Ana və Uşaq Parkının yanı. Dünyanın 36 ölkəsində, Türkiyənin 81 şəhərində nümayəndəliyi olan Kappak artıq Bakıda. Sunlight mağazamızda Kappak, masa və oturacaqlarınıza tanış ola bilərsiniz. Son texnoloji avadanlıqlarla istehsal olunan məhsullar dizinfeksiya və antibakterial keyfiyyətə malikdir. Kappakla bütün növ mebellərin üz qapaqlarını istədiyiniz dizayn və ölçüdə sifariş verə bilərsiniz. Masa və oturacaqlarımız poliuriton tökmə süngərdən, antibakterial yulub təmizlənən parça və materiallardan, ayaqları 1,20 mm qalınlıqda nikel profildən ibarət olub, yüksək keyfiyyətlə və ən son dəblə hazırlanmışdır. 1965-ci ildən bugünümüzə kimi öz sektorunda zəmanətli bir markadır. Kappak bir dünya brendidir. Ünvanımız Nəriman Nərmanov rayonu Ceyhun Hacıbəyli 30, Nəsimi bazarının yaxınlığı. Kızım, atan sana kurban olsun kızım. Şahane. Kızım, dik dur. Otur. Ağlama. Artık atan yanında. Kızım, ağlama. Sen amirin kızısın. Yaxşı?
Ağlamayacağım. Ben Amir'in kızıyım. Ben senin kızım Ada. Koştum. Nihayet seninle görüştük. Elin canı. Görürəm... darıxmışsan mənim üçün. İnan, o qədər darıxmışam sənin üçün, mətrafın üçün. Nişanlı qızlar kimi danışmağın xoşuma gəldi. Yo, pis deyilsin. Elin canı. Eğer biraz da həddinizi aşsanız, çok pis olacak Zakir canı. Əgər istəsəydim, səni çoxdan vurmuşdum. Dildə demək asandı. Görürəm, alışmışsınız söz deməyə. Mənim sənə nə pisliyim deyib. Danış görüm, mən də bilim. Bəlkə nə isə bilmirəm. Pislik? Hər şey göz qabağındadır. Sizə vaxtı ilə mən pis davranmamışam. Balaca vaxtınızda. Mənim işim Amirlə də, özün də bilirsən. İşim ki oradı. Ölənə qədər ona əzab verəcəm. Amirə verilən əzab, o mənim əzabımdır. Sənə verilən əzab isə, o çox yaxındadır, Zakir can. Və mən də onu deyəcəkdim sənə, Elin canım. Çox yaxında toy olacaq. Səni də dəvət edirəm. Bir də səndən bir dənə xahişim olacaq. Sənə bir dənə dəvətnamə verəcəm. Amirə verərsən. Bir də qızımın yanında səni görməyəm. Amir.
Bəy. Maskarı məkanımızı basıb. Sizin otağınızda oturub, sizi gözləyir. Maskalı. Nəhayət ki, qapıma gəldi. Xəbərsiz gəlməyin biraz yaxşı olmadı. Sənin qonaqpərvər olduğunu bilirəm. Ona görə gəldim. Çağırılan qonaqları sevirəm. Çağırılmayanları. Mən də qonaq getməyi xoşlamıram. Alov, Əli. Səni eşidirəm. Buyur. Gəlişimin səbəbi nədir? Maskalı. Səbəb odur ki, Zakir itini, Seyfo itini Amirdən uzaqdır. Gəlişimin səbəbi bəlli oldu. Mənə yol göstərmək. Necə istəyirsən, belə də qəbul et. Onda bir yolda mən sənə göstərim. Gəldiyin yolla geri dön. Göstərdiyin yolları sənə dar eləyəcəm. Maskalı, həddivi aşırsan. Qapımda olduğunu unutma. Elə mənim də sənin qapına hörmətim var. Son dəfə deyirəm, Amirdən uzaq durun. Qapına gəlməyim son dəfə olsun. Elə mən də sənə onu demək istəyirəm. Maskalı.
Kızım. Korkma. Atan yanında. Kızım atan düz deyir. Gör ne vəziyyətdədir yanında. Atadan mən işədən qorxmuram. Sən də fikir vermə ata. Nə danışırlar danışsınlar. Bizi Allah qutarar burdan. Kızım. Atan her şeyə fikir versəydi belə cavan qalmazdı. Bax, bunu düz dedi. Mənə də çox maraqlıdır ki, sən niyə hər şeyə belə səbir eləyirsən? Amma səni qardaş kimi bir söz deyim. Mən sənin yerində olsaydım, Zakiri çoxdan öldürmüşdüm. Birinci sualına cavabım, əgər səbir eləməsəydim, bax o gördüyüm balama qovuşmazdım. İkinci sualına cavabım, eğer benim yerimde olsaydı, benim kadar sabır eleyebilmezdi. Övlad acısı nedir? Bilerdi. Lap ağlamağım geldi senin sözlerine. Hele bu harasıdır Seyfo. Senin haricini yok. Daxilini ağlatacağım. Bax, əlin qolun bağlıdır. Ancaq yenə də utanmadan hədə qorxu gəlirsən. Seyfo. Yüz il yaşasan da, sonu yenə də ölümdür. Ya burada, ya orada. Amma sənin ölümün bugündür. Özdə qızının gözünün qabağında. Hə qızım, sən niyə danışmırsan? Çünki atam mənə verdiyi tərbiyyət. Böyüklər danışanda içilər susar. Siz atabala məni lap heyrətləndirirsiniz. Kaş ki sizin kimi qohumlarım olaydı. Nəysə, son sözün var qızı var. Qızım, həmişə qürurunla yaşa. Atan ölsə də, bil ki həmişə arxandadır. Heç vaxt dinindən dönmə. Heç vaxt böyüklərin sözündən çıxma. Elə demə ata. Sən ölməyəcəksən. Çünki Allah səni mənə 10 ildən sonra verdisə, ölməyin üçün vermədi. Tamam, adresi attım. Amir burada, nə rahat olun.
işdən. Can, Abbas, Kaan, kızımı taptın, kızımı taptın, kızım Zakir'in değil, benim kızım, kızımı taptın. Sponsor Buta Stüdyo Gözellik Salonu Kölge serialını təqdim etdi. Buta Stüdyo Gözellik Salonu heç bir məkanda rastlaşa bilməyəcəyiniz dizayn quruluşu, komfort və bütün standartlara cavab verən, daha da təkmilləşdirilmiş, yüksək səviyyəli xidməti ölkəmizə gətirdi.
Stilistikada dünya üzrə yeniliklərdən xəbərdar olan stilistlərimizin ərsəyə gətirdiyi gəlinlik, ziyafət, eləcə də gündəlik üçün nəzərdə tutulmuş saç düzümləri və vizajlar, saç kəsimləri, təbii görünüşlü incəliyi ilə işlənən saç qaynaqları, saçlarınızın parlaqlığını bərpa edəcək professional saç baxımları, eləcə də keratinlə düzləşdirmə, dırnaq qaynağı, o cümlədən kipri qaynağı, bütün müasir və ənənəvi kosmetoloji prosedurların tətbiq olunduğu peşəkar kosmetoloji xidmət. Bir sözlə sizi əsl gözəllik xidmətini duya biləcəyiniz bir məkana dəvət edirik. Buta Studio Gözəllik Salonu. Ünvan Yeni Günəşli, Kü Masivi, Ana və Uşaq Parkının yanı.